Her vaxtınız xeyir. Gördüyünüz kimi pozitiv bir ortamda iş başındayıq. Yadınızdadırsa bu prosesi sizə tarixçi bölməsində paylaşmışdım. 8 yaşlı Selinlə Artmaniya səhifəsindən tanış olduğum Gülnarə xanım gildə fincan düzəltməyə getmişdik. 2 saat ərzində davam edən bu proses o qədər maraqlıdır ki, saatların necə gəlib keçdiyinin fərqinə varmırsan. Sözün əsl mənasında insan bununla məşğul olarkən həqiqətən də stres atır. Həm böyüklər, həm uşaqlar olmaq şərti ilə siz də gəlib burada dincələ bilərsiniz. Fincanı düzəldib rənglədikdən sonra onun quruması, laklanması, bişmə prosesinə görə işimizi 3 həftədən sonra təhvil alırıq. Bu da bizim pandalı fincanımız hazırdır. Necədir, bəyəndiniz? Mən çox bəyəndim. Sizin də fikirlərinizi almaq mənim üçün xoş olardı. Sağ olun, hələlik.